وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. محترم سام الله، hürmetli Şeyh Allame Abdülaziz bin Baz rahimahullah'ın Tövhidin Qisimləri adı altında müxtəsər yazısını oxumağa davam edirik. Şeyh rahimahullah buyurur ki: "Və aqsamu təvhid səlasə: bil istiqra'i və nəzri və təəmmuli fil ayati və hadis və ma kana alayhi əhlüş şirk. İttadaha enha səlasətu aqsam." Tövhid 3 qismdir. Quran ayələrinə, hədislərə, həmçinin şirk əhlinin üzərində olduqlarına baxdıqda, bunları incələdikdə, düşündükdə bunun 3 qism olduğu aydın olur. İsnani aqarra bihimal müşrikun və səlisu cəhədəhul müşrikun. Bunlardan ikisini müşriklər qəbul edirdilər, təsdiq edirdilər, üçüncü qismi isə inkar edirdilər. وقام النزاع بينه وبين الرسل في ذلك والقتال والولاء والبراء والعداوة والبغضاء. وبنون üçündə onlarla peyğəmbərlər arasında ixtilaf baş verirdi. Döyüş, düşmənçilik və qəzəb baş verirdi. ومن تأمل القرآن الكريم وسيرة النبوية وأحوال الرسل عليهم الصلاة والسلام وأحوال الأمم عرف ذلك. Və kim Quran-ı Kərimə, həmçinin peyğəmbərin həyatına və digər peyğəmbərlərin Allahın salatı və salamı onların hamısının üzərinə olsun baxarsa və həmçinin ümmətlərin hallarına baxarsa bunu bilər. Bu onun üçün aydın olar. Və qad zədə bəduhum qismən rabiyən səmməhu təvhidul mutabə. Və bəziləri buna dördüncü qismi də əlavə etmişdilər və bunun tabiçilik tövhidi olduğunu bildirmişlər. Yəni, vücub ittiba'ı rəsul və təməssüku bi şəriətihi. Yəni, peyğəmbərə tabi olmağın vacibliyi və onun şəriətinə tabi olmağın vacibliyi qismi. Fəleysə hünəkə muttəbə' əxər qeyri rəsul. Və burada peyğəmbərdən başqa tabi olacaq heç kim yoxdur. Fəhüvəl imamul əğzəm. وَهُوَ الْمُتَّبَعَ فَلَا يَجُوزُ الْخُرُوجَ عَنْ شَرِعَتِهِ. Və o böyük imamdır və o tabi olunandır və onun şəriətindən çıxmaq heç kimə icazəli deyildir. فَهِيَ شَرِعَةٌ وَاحِدَةٌ اِمَامُهَا وَاحِدٌ وَهُوَ نَبِيُّنَا عَلَيْهِ الصَّلَاةُ وَالسَّلَامُ. O bir şəriətdir, onun imamı da birdir və o da bizim Peyğəmbər sallallahu aleyhi və səlləmdir. فليس لأحد الخروج عن شريعته. Heç kəsə icazə deyil ki, onun şəriətindən kənara çıxsın. بل يجب على جميع الثقلين الجن والإنس أن يخضعوا لشريعته. Bütün insanlara və cinlərə vacibdir ki, onun şəriətinə tabi olsunlar. وأن يسيروا على منهاجه في التوحيد وفي جميع الأوامر والنواهي. Və bütün əmrlərdə, qadağalarda və tövhiddə onu mənhəci ilə getsinlər. Və hədəl qismu rabi məlum və huvə dəxilun fi qismu tövhidul ibadə. Və bu məlum olan dördüncü qism ibadət tövhidinə daxildir. Ləənnər rab subhanəhu əmərə ibadəhu bittibə'i kitəb və sünnə. Çünki Allah Azza və Cəllə qullarına kitəb və sünnəyə tabi olmağı əmr etmişdir. Və hədə huvə tövhidul mutabə. Və tabiçilik tövhidi də budur. Və qad əcməl üləmə alə vücub ittibə'i rəsul və seyru alə minhacihi. Və artıq alimlər icma etmişdirlər ki, Peyğəmbərə tabi olmaq və onun yolu ilə, onun minhaci ilə getmək vacibdir. Və ənəhu lə yəsə əhədun əl-xurucə ən şəriətihi kəmə yəsə əl-xidru əl-xurucə ən şəriəti Musa.
Və heç kimə icazəli deyil ki, onun şəriətindən kənara çıxsın, necə ki, Xıdıra Musa əleyhissalamın şəriətindən çıxmaq icazəli olduğu kimi. Fə innəl Xıdıra nəbiyyun müstəqillun ələs-sahih, leysə təbiən li Musa. Və səhih olan odur ki, Xıdır əleyhissalam müstəqil bir peyğəmbər idi Musa əleyhissalamın yəni, şəriətinə tabi deyildi. Və qad kənəl ənbiyyə və rusul qabiləl Muhammed kəsirin, Kullun lehu şəriə. Muhammed sallallahu aleyhi ve sellemdən öncə çoxlu peyğəmbərlər gəlib keçmişdir və onların hamısının özünə məxsus şəriəti var idi. Kəmə qala Allah subhanəh, necə ki Allah azzə və cəllə buyurur, Likullin cəalnə minkum şirətən və minhəcə. Biz sizin hər birinizə bir yol və şəriət təyin etdik. Maide suresi 48-ci ayə. Əmmə hədihil ümmə fəleysə ləhə illə nəbiyyun vahidun və huvə Muhammed aleyhissalatu vəssəlam. Amma bu ümmətə gəldikdə isə onun bir dənə peyğəmbəri var, o da Muhammed sallallahu aleyhi və səlləmdir. Fəl-vəcib alə hədihil ümmə min hinə bəəthəllahu Muhammedən sallallahu aleyhi və səlləm ilə yevminə hədə ilə yevmil qiyamə ittibə hədən nəbi vəhdəhu. Və bu ümmətə də vacib olan odur ki, Allah Azzə və Cəllə Muhammed sallallahu aleyhi və səlləmi göndərdiyi gündən bugünə və qiyamət gününə qədər bu peyğəmbərə tabi olsunlar. Yalnız buna, yəni Muhammed sallallahu aleyhi və səlləmə tabi olsunlar. Və seyru alə şəriətihil məlumə min kitabilləhi və sünnəti rəsulilləhi sallallahu aleyhi və səlləm. Və kitab, yəni Quran və peyğəmbərin sünnətindən olan şəriətə, məlum olan şəriətin üzərində getsinlər. Və leysə li əhədin əl-xuruc an zəlik. Heç kimə icazəli deyil ki, bundan kənara çıxsın. Leysə li əhədin ən yəkul, ənə ət-təbi' Tevrat, əv İncil, və fulanən əv fulan. Bəl yəcib aləl-cəmi' ittibai şəriəti Muhammed sallallahu aleyhi ve sellem. Heç kimə icazəli deyil ki, desin ki, mən Tövrata tabi oluram və ya İncilə tabi oluram və ya filan kəsə və ya filan kəsə tabi oluram. Əksinə, hər kəsə vacibdir ki, Muhammed sallallahu aleyhi və səlləmin şəriətinə tabi olsun. Və mən zəmə ənəhu yəcuz li əhədin əl-xuruc ənhə, fəhüvə kəfirun dallun bi icma'il muslimin. Kim iddia edərsə ki, bundan kənara çıxmaq icazəlidir və o, azmış kafirdir müsəlmanların icması ilə. Və qad əlimnə mimmə sabaq ənə əqsəmü təvhid thələtə. Və bundan öncə keçənlərdən biz artıq bildik ki, təvhid 3 qisimdir. Birinci qisim təvhid rububiyyə. Rububiyyət təvhidi. İkinci qisim təvhidul uluhiyyə. Uluhiyyət təvhidi. Üçüncü qisim isə təvhidul əsmə'i və sifət. Adlar və sifətlər təvhidi. Üçüncü qisim. Fətəvhid-i rububiyyə, rububiyyət tövhidinə gəldikdə, və huvəl imanu bi əfəli rəb subhanəhu və ənəhu fəalu limə yurid və ənəhu xəllaq və rəzzaq. İman etməkdir ki, Allah subhanə və tealənin feillərinə, onun hər bir istədiyini etdiyinə və onun yaradan və ruziləndirən olduğuna iman etməkdir. Tövhid-i rububiyyə. İman etməkdir ki, Allah subhanahu taala yaradandır, ruziləndirəndir, hər bir istədiyini edir və Allah subhanahu taala yəni feillərinə iman etməkdir. Və hədəl qism mə ənkərəhül müşrikun bəl əqarru bihi. Bu qismi müşriklər inkar etməmişlər. Əksinə bunu qəbul edirdilər. Və huvə yəstəlzimu təvhidul ibadə. Və bu da ibadət tövhidini gərəkdirir. Və yəzzəməhum bizəlik fəmən kənə bi hədihi sifə min qovnihi huvə xəllək və rəzzar və l-muhyi və l-mumid və mudəbbir əl-umur və musarrifül əşyə və cəbə ən yu'bəd və ən yuxda ləhu. Yəni bu sifətlərin, yəni kim ki bu sifətlərə sahibdir və o yaradandır, ruziləndirəndir, öldürən, dirildən, bütün işləri idarə edən, əşyaları yönləndirəndir. Kim ki bu sifətləri qəbul edirsə, vacibdir ki, ona yəni, ibadət etsin və ona tabi olsun. Yəni, bu sifətlərə sahib olan ibadət edilməyə
haklıdır, bu vaciptir, ona ibadet edilsin. Kim ki yaradır, ruziləndirir, öldürür, dirildir, bütün işləri idarə edir, ibadətə layiq də odur. Fə innəhu yəqul subhanəh, yəni buna görə də uca Allah buyurur ki, Qul mən yarzuqukum minəs-səmai vəl-ard, əmmən yəmlikus-səm'a vəl-əbsara və mən yuxricul-həyyə minəl-məyyiti və yuxricul-məyyitə minəl-həyy və mən yudəbbirul-əmr, fəsəyəqulun Allah, fəqul əfələ tətəqun. Uca Allah buyurur ki, onlara de ki, sizi yerdən və göydən ruziləndirən kimdir? Qulaqlara və gözlərə hakim olan kimdir? Ölüdən diri çıxardan, diridən də ölü çıxardan kimdir? Və bütün işləri idarə edən kimdir? Fəsəyəqulun Allah, deyəcəklər ki, Allahdır. Fəqul əfələ tətəqun və de ki, bəs onda siz Allahdan qorxmursunuz? Yunus surəsi 31-ci ayə. وَالْمَعْنَى مَا دُمْتُمْ تَعْلَمُونَ أَنَّ هَذَا اللَّهَ أَفَلَا تَتَّقُونَ اللَّهَ فِي تَوْحِيدِهِ وَإِخْلَاسُ لَهُ وَالتَّرْكُ الْإِشْرَاكُ بِهِ Madam ki siz bunun Allah olduğunu bilirsiniz. Allahdan qorxmursunuz onu təkləşdirməkdə, ibadəti yalnız ona etməkdə və şirk qoşmağı tərk etməkdə. Madam ki siz bunu bilirsiniz, bu şeyləri edən Allah Azze və Cəllədir. Niyə ondan qorxmursunuz? وَهُمْ مُقِرُّونَ بِهَذَا يَعْلَمُونَ أَنَّهُ رَبَّهُمْ خَالِقَهُمْ وَرَازِقَهُمْ وَلَكِنَّهُمْ اِعْتَقَدُوا أَنَّ تَقَرُّبَهُمْ إِلَيْهِ بِعِبَادَةِ الْأَوْثَانِ وَالْأَصْنَامِ أَنَّهُ شَيْءٌ يُرْضِيهِ Onlar bunu bilirdiler ve təsdiq edirdiler ki, Allah onların Rəbbidir, onları yaradandır. Və ruziləndirəndir. Lakin bununla yanaşı etiqad edirdilər ki, Allaha yaxınlaşmaqları bütlərə ibadət etməklə olur və bu Allahı razı salan bir işdir. Kəmə qalə subhanəh, necə ki Allah subhanətələ bu haqda buyurur, وَيَعْبُدُونَ مِنْ دُونِ اللَّهِ مَا لَا يَدُرُّهُمْ وَلَا يَنْفَعُهُمْ وَيَقُولُونَ هَا أُولَٰئِ شُفَعَاؤُنَا اِنْدَ اللَّهِ Və onlar Allahı qoyaraq, onlara nə zərər verə bilən, nə də bir fayda verə bilənlərə ibadət edir və deyirlər ki, bunlar Allah qatında bizim şəfaətçilərimizdir. Yunus surəsi 18-ci ayə. Hədə i'tiqaduhumul batil. Bu, onların batil etiqadıdır. Allah Azəbə Cəllə buyurur, Fəriqan hədə və fəriqan haqqa aleyhimul dalələ. İnnəhum uttəxadu şəyatinə əvliyəə min dunilləhi və yəxsəbunu ənnəhum muhtədun. Allah öz bəndələrinin bir qismini haqqı yönətdi, digərlərinə isə azmaq layiq görüldü. Çünki onlar Allahı qoyub, şeytanları özlərinə dostlar tutdular və bunu doğru yol olduğunu zənn etdilər. Araf surəsi 30-cu ayə Əş-şəyatiyyunu zəyyənə ləhumussu və zəyyənət İbadətül əsnam vəl mələikə vəl ənbiyə vəl əşcar vəl əhcar və qeyri dəlik. Şeytanlar onlara pislikləri gözəlləşdirdilər, gözəl göstərdilər. Həmçinin bütlərə, mələklərə, peyğəmbərlərə, ağaçlara, daşlara ibadət etməkləri onlara gözəl göstərdilər. Fəhdəccəllahu aleyhim bimə əqarru bihi min təvhidir rububiyyə vəl-əsmə-i vəssifət alə mə ənkəruhu min təvhidir ibadə. Və Allah Azzə və Cəllə də onların qabul etdikləri rububiyyət və əsmə-i sifət tövhidi ilə onlara dəlil gətirir, onların yəni ibadət tövhidini inkar etdikləri üçün. Ləənəl-ləzi yaxluq və yarzuq və yudəbbirəl-umur və yuhyi və yumid Huvəl müstəhiqqü li ən yu'bəd və yuta subhanəhu və tealə. Çünki hansı ki yaradır, ruziləndirir, bütün işləri idarə edir, dirildir və öldürür, odur, yalnız odur ibadətə layiq olan, odur tabə olmağa, yəni layiq olan. Və həkədə əsməuhu kulluha dəlilun zahirun alə ənəhul müstəhiqqü lil-ibədə. Və Allah subhanə və tealənin adları da bu cürdür. Açıq aydın dəlildir ki, Allah subhanə teala yalnız ibadətə layiq olan Allah subhanə və tealədir. Fəhüvər rəhmən,
الرحيم الرزاق العليم المدبر للأمور مالك الملك عالم بكل شيء القادر على كل شيء وهو الفعال لما يريد. O Rahmandır, Rahim'dir, ruzilendirendir, bilendir, bütün işleri idare edendir, mülkün sahibidir, her bir şeyi bilendir, her bir şeye kadir olandır ve o istediğini edendir. فَمَنْ كَانَ بِهَذِهِ الْمَثَابَةِ وَجَبَ اَنْ يُعْبَدْ وَحْدَهُ دُونَ مَا سِوَاهِ Ve kim ki bu derecededir, yalnız ona ibadet olunmağı vaciptir, başkalarından başka. Yani bu dereceye sahip olan ibadet olunmaya layıktır ve vaciptir ki ona ibadet olunsun. Ve hadihi esma kulluha dalletun ala ma'anin azime. Ve bu adlar hamısı büyük manalara delalet eder. Er-Rahmanu yadullu ala er-Rahme. Rahman ismi rahmete delalet eder. El-Aziz yadullu ala izze. El-Aziz ismi izzete delalet eder. Er-Rauf yadullu ala er-Ra'fe. Rauf merhametli, çok merhametli olmasına delalet eder. Es-Semi yedullu ala ennehu yesma' da'vat al-ibadihi ve kelamihim. Yani eşiden sıfat adı delalet eder ki o kullarının dualarını eşidir ve onların danışıklarını eşidir. Vel-Basiru allazi yarahum ve yushahid ahvalahum ila gayri zalik. Ve gören de delalet eder ki o onları görür. Onların her bir halini müşahide edir. Fehiye esma'un azimetun husna dellatun ala ma'anin azime kulluha hak. Ve bu adların hamısı azametli, büyük manalara, güzel manalara delalet edir. Ve kulluha thabitatun lillah subhanahu ala vejhin yaliku bihi subhanahu la şebihe lehu fiha la ve la nazir. Yani bunlar hamısı Allah hakkında doğrudur, haktır. Allah Subhanahu ve Taala'ya yaraşar bir şekilde onun ne benzeri vardır ne de tayı beraberi vardır. Kema kale Taala nece ki yüce Allah buyurur. Leyse kemislihi şey'un ve huve's-semi'ul basir. Onun hiçbir tayı benzeri yoktur. O eşidendir, görendir. Şura suresi 11. ayet. Ve kâle subhâneh. Hemçin Allah subhâneh buyurur ki ve lem yekun lehu kufuven ehad. Onun hiçbir tayı benzeri de yoktur. İhlas suresi 4. ayet. Ve sahâbetu ridvanullahu aleyhim ve etbâru rasûl aleyhissalâtu vesselâm kulluhum mucmi'una alâ isbâtil esmâi ve sıfât ve ennehum hakkun thâbitetun lillâh ta'âlâ alâ vechhin yalîku bihî bila tahrif ve la ta'til ve la takyif ve la temsil. Ve sahabeler Allah onlardan razı olsun. Hemçinin peygamberin tabi olanları Allah'ın ona salavat ve selam olsun. Hamısı icma ediblər ki Allah'ın esma ve sifətlərində onun hakkında hak olduğunu icma ediblər. Ve bunların hamısı da Allah subhanahu ve taala'ya yaraşar bir şekildedir. Ne tahrif etmeden ve inkar etmeden, hiçbir keyfiyet vermeden ve benzetmeden ve misal vermeden. Yani bunlar, bu sifatlar, bu adların hamısı Allah Subhanahu ve Taala hakkında haktır ve bunu yani bütün sahabeler ve peygambere tabi olanlar bunun üzerinde icma etmişler. Yani bir şartla ki bu hiçbir tahrif etmeden, hiçbir şey inkar etmeden, keyfiyet vermeden ve yani benzetmeden, misal çekmeden. Yani bunların hamısı Allah Subhanahu taala'nın yaraşar, Allah Subhanahu taala'ya yaraşar şekilde haktır. Ve enel istiva ve'n nuzul ve's sem ve'l basar ve'l kelam ve sair sıfat kulluha hak. Ve Allah Subhanahu taala'nın istiva etmesi, emmesi, eşitmesi, görmesi, danışması ve bütün diğer sıfatlar hamısı haktır. Ve hakeze sairul esma hak ve bütün diğer adlar da bu cürdür, hamsı haktır. Ve lihâde kâle ta'ala, buna göre de uca Allah buyurur ki ve lillâhil esmâul husnâ fedûhû bihâ. Bütün en yakşı adlar uca Allah'a mahsustur. Bununla ona dua edin. A'raf suresi 180. ayet. Ve bununla da mevzumuz tamamlanır.
Allah subhanahu wa ta'ala'dan diləyirəm ki, bizləri eşidib faydalanlardan etsin. Allah subhanahu ta'ala bizi ona haqqıyla ibadət edənlərdən etsin. Bütün şirk, bidət və bunları aparan yollardan bizləri uzaq etsin. Bizləri haqq yol üzərində sabit etsin və bizi öz firdavsi cənnətinə daxil etsin. Subhanaka Allahumma bihamdik. Əşhədu an la ilahə illə ənd. Və əstəğfiruka və ətubu iləyik.